İngiliz dili öğrenirken müəllim yoksa mentora ihtiyacınız var? Bu videoda biləcəksiniz. Gəlin ilk öncə bu iki anlayışlar arasında fərqə baxaq. Baxın dostlar, biz müəllim kimə deyirik? Misal üçün, siz gedirsiniz bugünlər İngiliz dili kursuna, bir sinif otağındasınız, partalarda yerləşmişsiniz, qabağınızda lövhə var, müəllim stolda oturub, kitabı açır, sizə o kitabdan qrammatika izah edir, sözlərin tərcüməsini deyir, tekstləri onunla bir yerdə oxuyursunuz, öyrənirsiniz, ona dərs danışırsınız, bəlkə də hələ qiymət də alırsınız və gəlirsiniz evə. Yəni, aktiv şəkildə kimsə sizə nəyisə başa salır və təbii ki, o müəllim orada olmasa, siz avtomatik olaraq mən kiminlə öyrənim deyib kursu yarımçıq qoyacaq. Statistika göstərir ki, bu günləri müəllimlərlə çalışan tələbələr sırf ingilis dilindən söhbət gedir, heç də uğurlu olmurlar. Baxmayaraq ki, müəllim bizə digər fənlərin tədrisində təbii ki, əhəmiyyətli şəkildə kömək edir. Riyaziyyat, fizika və buna bənzər fənlərdə. Lakin dil fən olmadığına görə burada müəllimlərin bizə yardımı çox da toxunmur. Yaxşı, bəs mentor kimdir yoldaşlar? Mentor aktiv şəkildə sizə dərs deməz. Mentor qısacası sizin bu günləri etmək istədiyiniz işi və yaxud da ki, əldə etmək istədiyiniz o bacarığı sizdən öncə həyata keçirmiş insandır. Misal üçün, əgər siz bu günləri ingilis dili öyrənmək istəyirsinizsə, baxırsınız, Orxan ingilis dilində danışa bilirmi? Bilir. Yəni artıq sizin indi etmək istədiyinizi mən artıq etmişəm. Və siz mənə yaxınlaşırsınız, bunu necə edə bilərəm deyə məsləhət, tövsiyə və planlar alırsınız. Və mən də sizə deyirəm ki, plan proqramla işləməlisiniz, bu qədər işləməlisiniz, işləyərkən sizin qabağınıza bu cür maneələr çıxacaq, bu maneələri bu cür aşmalısınız. Yəni buna biz psixoloji dəstək də deyirik və sairə və sairə. Yəni bizim hər gün dərs deməyə artıq ehtiyacımız qalmır və dünya praktikası göstərir ki, yoldaşlar. Bax bu günləri Azərbaycanı kənara qoysaq, Avropada, Amerikada və digər ölkələrdə bu gün artıq sürətli şəkildə hamının mentor, coach, bax bu kimi anlayışlara ehtiyacı var. Artıq dil dediyimiz kimi, yəni siniflərdə, bağlı qapı arxasında cəmi bir saat, saat yarım çalışma, tez tərcümə etməklə öyrənəcək bir bacarıq deyildir. Dil həyat tərzidir. Bunu siz parkda gəzərək, maşında gedərək, evdə oturaraq, işə gedərkən hər yerdə praktik olaraq işləyə bilərsiniz. Çünki müəllim konsepti olmadan sən bunları edə bilmirsən də, düzdürmü? Sən düşünürsən ki, mən nə isə bilmərəm, müəllim mənə nəzarət eləməlidir, müəllim məni hətta bəzi hallarda məcbur eləməlidir. Yəni bir məsuliyyət güdürsən müəllimdən. Amma yoldaşlar, sual, nə qədər effektivdir? Mən deyərdim ki, ümumiyyətlə bunun effekti yoxdur. Bəli, müəyyən imtahanların verilməsində sizə yardım edə bilər, amma dili mənimsəməkdə müəllim sizə yardım edə bilməyəcək. Sizə yardım edəcək mentordur və mentordan da yeri gəlmişkən hədəflərinizi və gözləntilərinizi doğru qoymalısınız. Yəni mentor bu yolda ingilis dilini öyrənilməsi də sizə qat-qat daha çox faydalı olacaqdır, nəinki müəllim. Hər birinizə uğurlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.